ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله صلى الله عليه وعلى اله وصحبه وسلم تسليما كثيرا اما بعد Fəwsiykum və nəsbi bi taqvallah və hiya vəsiyyətullah lil-avlin və la-xirin və laqad vəssayna alləzine otul kitabe min qablikum və iyakum an ittaqullah Əmininci təqvallı olmağa çağıran bu Allah təalanın həm bizə, həm bizdən əvvəlki ümmətlərə etdiyi bir tövsiyəsidir. Buyurur ki, Allah təala öz kəlamında biz sizdən əvvəlki əhli kitaba tövsiyə təv etdiyimiz kimi Sizə də Allahdan qorxmağı tövsiyə edirik. Vəhli sünnə və, və cəmaanın digər zəlalət mənhezlərlə əmr sahibinə nəsət etməkdə olan fərqi adlı risalənin tədrisinin davam edirik və bu gün müəllif 7-ci fərqə toxunur, hansı ki, əhlüsünnə digər zəlalət firqələrindən fərqlənir. Buyurur ki ehlüsün neval cemaa hakim üçün və ya əmir sahibi üçün istər gizlində, istərsə də aşkarda dua edərlər. Və bunda müxalif də olaraq inqilab əhli və ya digər zəlalət firqələr bunda ehlüsünlərə müxalifdir. Və buyurur ki müəllif bu da imanlandır. Çünki Bəndənin imanı kamil olmaz ta ki öz qardaşına da öz nəfsisi üçün istədiyini istəməyincə. Və əmir sahibi də onun, yəni müsəlman əmir sahibi də onun qardaşlarından biridir. Onun görə də müəllif buyurur ki, onun üçün hidayət istəyər, onun üçün müvəffəqiyyət istəyər, onun üçün xeyir işlərdə sabit olmasını, müvəffəq olmasını diləyər. Və İmam Buxari və Müslim Anəs ibn Məlik rəziyallahu anhudan, o da Peyğəmbər sallallahu alayhi və sallamdan rivayət etdiyi hədisdə varid olub ki, Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, sizdən biriniz iman etməzsiniz ta ki öz nəfsiniz üçün istədiyinizi qardaşınız üçün istəməyincə. Və hakim ki, dua etmək Peyğəmbər sallallahu alayhi və sallamın əmrinə tabe olmaqdan sayılır. Çünki Peyğəmbər sallallahu alayhi və sallam əmr edib bizə ki, haqqımızı Allahdan istəyək. Və İmam Buxari və Müslimdə İbn Məsuddan rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, siz haqsızlıqlar görəcəksiniz və ya haqsızlıqlar olacaq və sizin bəyənmədiyiniz işlər olacaq. Dedilər ki, ya Rasulullah, nə əmr edirsən bizə? Dedi ki, onların haqqlarını verin, öz haqqınızı isə Allahdan istəyin. Əbu Hadisə şərh edəndə Şeyx İbn Üzeymin rahimehullah deyir ki, bizim Allahdan istədiyimiz haqqların içərisində hakim üçün dua etmək var. Hakim üçün dua etmək var, onun üçün hidayət istəmək var, onun üçün müvəffəqiyyət istəmək var. Həmçinin dua etmək ki, o ona vacib olanı yerinə yetirsin. Yəni vacib nədirsə ona onu layiqincə yerinə yetirsin. Və müəllif buyurur ki, hakim üçün və əmr sahibi üçün dua etmək nəsihətdəndir. Ona görə həqiqi nəsihət edən, hansı ki, qalbi e, yanır, nəsihət etdiyi kəs üçün mərhəmətlidir, ona qarşı şəfqətlidir, istəyir ki, yəni nəsihət ona fayda versin, buyurur ki, müəllif o onun üçün hidayət istəyir, yəni nəsihət etdiyi üçün hidayət istəyir, e, onun üçün necat istəyir və sonra buyurur ki, məgər hidayət Allah Tealanın əlində deyil. Yəni sən dua et. Əşiq ibn Baz rahiməllahu Allah buyurur ki, beyətin, yəni əmr sahibinə beyətin tələblərindən, həmçinin əmr sahibinə nəsihətdən onun üçün dua etməkdir. Ona görə beyətin tələblərindən beyət tələb edən şey nəsihətdir və duada nəsihətdəndir. Bütün insanlar üçün və xüsusən də əmr sahibi üçün Və buyurur ki, nəsəhdən də duadır. Onun üçün müvəffəqiyyət istəmək, onun üçün hidayət istəmək, onun üçün niyyətinin, əməlinin salih olmağını istəmək, həmçinin onun ətrafında olan köməkçilərinin islah olmasını, salih olmasını istəmək. Ona görə də əmr sahibinin islah olma səbəbləri Allah Taalanın müvəffəqiyyətinə bağlıdır. Və həmçinin də ətrafında olan vəzirlərinin və ya ətrafında olan köməkçilərinin doğru olub xeyir üzərində olmalarına bağlıdır. Hansı ki, onlar ona xeyirdə kömək edirlər. Əgər unutdarsa, xatırladırlar və xatırladıqda yardımlaşırlar, dəstəy olurlar. Və bütün bunların hamısının səbəbi nədir? Allah təalanın müvəffəqiyyətidir. Yəni sən onun üçün müvəffəqiyyət istəyirsənsə, bunlar hamısı səbəbdir ki, o düzəlsin, ətrafı düzəlsin. Və ona görə buyurur ki, Hakim üçün dua etmək Əhlüsünnənin önəm verdiyi məsələlərdən biridir. Əhlüsünnənin, Əhlüsünəvəl-Cəmanın önəm verdiyi məsələlərdən biri biri odur ki, əmin sahibi üçün dua etmək. Və əmir sahibi üçün duanı istər dedik ki gizlində, istərsə də aşkarda edirlər. Və buyurur ki, müəllif xüsusən də əgər gizlində olsa, yəni o eşitmədən İnsan evində olub əmr sahibi üçün, hakimi üçün dua edərsə, buyurur ki, qəbul olmağa daha yaxşıdır. Yəni Allah Taala onun duasını qəbul etməsinə daha yaxşıdır. Və buyurur ki, əgər gizlində dua edərsə, onun, yəni məsələsi ciddi alınar və duası qəbul olunmağa daha layiq olar və niyyətinə görə də Doğru niyyətinin doğru olmasına görə də hörməti saxlanılar. Və hakim üçün dua etmək sünnə sahibinin əlamətlərindəndir. Hakim üçün dua etmək sünnə sahibinin əlamətlərindəndir və hakimin əleyhinə dua etmək isə bidət və hava əhlinin əlamətlərindəndir. Ona görə İmam Əhməd (rahimehullah)dan rəvayət olunan əsərlərə baxsaq bunu açıq-aydın görərik və İmam Əhməd buyurur ki, əgər Mənim qəbul olan, yəni müstəcəb bir duam olsa, onu əmr sahibi üçün edərəm və ya hakim üçün edərəm. Və həmçinin başqa bir rəvayətdə gəlir ki, buyurur ki, mən onun üçün dua edirəm, yəni xəlifə üçün, mütəvəkkil üçün dua edirəm. Onun üçün islah istəyirəm, onun üçün sağlamatlıq istəyirəm. Və həmçinin ondan rəvayət olunur ki, deyir ki, mən onun üçün dua edirəm, yəni əmir üçün dua edirəm haqq üzərində sabit qalmaq üçün, müvəffəq olmaq üçün gecə gündüz, yəni duanı gecə gündüz edirəm və onun üçün dəstək istəyirəm və bunu özümə vacib bilirəm. Həmçinin Fuda ibn Əyyad Rəhiməhullahdan rəvayət olunan əsərə baxsaq, buyurur ki, Fuda ibn Əyyad Rəhiməhullah, əgər mənim müstəcəb duam olsa, yəni qəbul olunan bir duam olsa, onu imam üçün edərəm. Və ona deyilir ki, necəyə Əbu Ali? Bu necə olar Əbu Ali? Deyir ki, nə bax onu özüm üçün etsəm bu icazəli olmaz və nə bax onu iman üçün etsəm və əgər o islah olarsa, yəni imam islah olarsa, bəndələr islah olar, ölkə islah olar. Və İmam Barbahəri rahimehullah buyurub ki, əgər eşitsən ki, bir kişi əmr sahibinin islah olması üçün dua edir, bil ki o sünnə sahibini, yəni sünnə əhlidir. Və ibn Abdülvar rahimehullah Buyurur ki, təmhid kitabında: "Əgər əmr sahibinə nəsihət edə bilmirsənsə, onda səbr et, dua et." Olar, yəni səhabələr əmrləri söyməkdən qadağan edirdilər. Əmrləri söyməyi qadağan edirdilər və Şeyx İbn Məzrahihullah buyurur ki, öz cəlamında o vaxt ki, xeyr əhlinin yolunu açıqlayır, bəyan edir ki, necə hakimə, necə əmr sahibinə nəsihət edirdilər, deyir ki, onlar üçün dua edərdilər. Yəni əmir sahibləri üçün gizlindən deyərdilər ki, Allahu əleyhə hidayət versin. Allah onları müvəffəq etsin. Allah onlara kömək olsun. Xeyr üzərində Allah onlara kömək olsun, günahları tərk etsinlər, əgər ediblərsə və ya etdikləri günahları tərk etsinlər və haqqı həyata keçirməkdə onlara kömək olsun Allah Taala. Və sonra buyurur ki, beləcə Mümin Allah'a dua edər olarcın və Allah'a yalvarar ki, Allah onlara hidayət etsin, yəni əmr sahiblərini və kömək olsun batili tərk etməyə və haqqı həyata keçirməyə. Və həminin buyurur ki, Şeyx İmbad Rahiimoullah əmr sahibi üçün dua etmək Allah'a yaxınlaşmaq üçün olan əməllərin ən əzəmətlisindəndir və ən əfsər itayətlərdəndir, Allah və bəndələri üçün nəsihətdəndir və peyğəmbər sallallahu əleyhi və səlləm deyəndə ki Daus qəbiləsi asi olub və onlar kafirdilər olaq ki Tufayl ibn Amr əd-Dausi gəldi peyğəmbər sallallahu əleyhi və səlləmin yanına İslamı qəbul etmək üçün deyir ki Daus qəbiləsi asi olub və onlar kafirdilər istəyir ki peyğəmbər sallallahu əleyhi və səlləm onların əleyhinə duaya cin peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, "Allahum ehdi dawsan vati bihim." Allahım, dawsa, yəni daws qabiliyətinə hidayət ver, onları gətir. Yəni islama daxil olsunlar və gəlsinlər və Allah təala hidayət verə onlara və müsəlman olaraq peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gəlirlər. Və buyurur ki, şeyx Əminvas mömin insanlar üçün xeyir istəyər Allah təala. Yəni Allah təalaya dua edər insanlar üçün Allah təlalardan xeyir istəyər. Əmir sahibləri dua, onlar üçün dua olunmağa daha layiqdilər. Çünki onların islahı ümmətin islahıdır və onların üçün dua etmək ən mühüm dualardandır. Ən əhəmiyyətli dualardan da ona görə ən mühüm nəsihətdən əmir sahibi üçün istəmək ki, Allah Taala onu haqqa müvəffəq etsin, ona kömək etsin, Allah Taala onun ətrafını islah etsin. Allah Teala onun onu öz nəfsinin şərrindən və ətrafında olan pis oturub durduğu insanların şərrindən qorusun. Və dua edirsən ki Allah Teala müvəffəq etsin onu və hidayət versin ona və islah etsin onun qəlbini, əməlini, ətrafını. Buyuruq ki, Şeyxim, bəs bu ən önəmli məsələlərdəndir. Ən mühim məsələlərdəndir. Amma əhlüsün nəyə Bu məsələdə müxalif olanlar, hansı ki, dedik ki, onlar inqilab əhli, təlaş əhli və xavaricilərin fikrində olanlardır. Onlar bu məsələdə əhlüsünnəyə müxalifdirlər. Ona görə görürsən ki, onlar əmr sahibləri üçün dua etməzlər. Əksinə, əmr sahibləri üçün dua etməyi yaltaqlıqdan görürlər. Bax mələk ki, şəriətin dəlilləri əmr edib bunu. Ona görə görürsən ki, nifrət edirlər əmr sahibinə. Bə əksinə bəziləri onun əleyhinə də dua edirlər. Ona görə buyurur ki, müəllif bu da ağlın səfəhliyindəndir, axmaqlığındandır və bəsirətin az olmağındandır. Və zəlalətin əlamətindəndir. Ona görə İmam Bərbəhər Rəhiməhullah buyurub ki, əgər görsən ki, kişi əmr sahibinin əleyhinə dua edir və ya lənət edir ona, bil ki, o hava əhlidir, yəni bir dəə təhlidir. Və Şeyx İbn Müslim Rəhiməhullah onları vəsf edəndə deyir ki, bəzi insanlar Onları səfəhklikdə vəsf edirik. Nə üçün? Çünki deyirlər ki, hakimlər üçün dua etməyin. Yəni bu vaxtda hakimlər üçün dua edilməz, əmir sahibləri üçün dua edilməz. Deməyin, Allah onlara hidayət versin. Deməyin, Allah onlara islah etsin. Demin, Allah onların əli ilə islah etsin. Deyirlər ki, onlar layiq değillər duaya. Və şeyx buyurur ki, əuzu billah. Qalblər kimin əlindədir? Qalblər Allah təalanın əlindədir. Ona görə dua et hakim üçün. Bütün hakimlər üçün müsəlmanların bütün hakimləri üçün dua edə Allah təala onları islah etsin. Allah müsəlmanların hakimlərini islah etsin və dua faydalıdır. Əgər Allah təala duanı qəbul etsə, hakimi islah edər. Ya onu islah edər, ya da onu fitnə olmadan ondan daha xeyirli silə əvəz edər. Amma demək ki, mən razı deyiləm bu feilinə. Mən dua etmirəm. Şeyx buyurdu ki, şək yoxdur ki, bu səfehlikdəndir. Bu səfehlikdəndir və həminin Şeyx ibn Üzeyminin başqa sözünə toxunuruq və onunla da bu mövzunu bu gün bitiririk. Deyir ki, əgər əmir sahibindən mukhalif bir şey görsən, Allahdan onun üçün dua istə və ya dua et onun üçün Allah'a. Deyək ki, Allah Taala onu islah etsin və çünki onun islahı ilə ümmət islah olur. Və qulaq asma o səfəhlərə ki, deyirlər ki, Allah əmir sahiblərini nə üçün islah etsin? Onlara hidayət etməsin. Belə deyənlərə şeyx buyurur ki, qulaq asma. Sən deyəndə ki, Allah islah etsin əmir sahiblərini, görürsən ki, onlar deyirlər ki, islah etməsin. Deyəndə Allah hidayət versin, onlar deyirlər ki, Allah hidayət verməsin. Buyurur ki, şeyx subhanallahi azim. Əgər Allah təala onları islah etməsə, sənin üçün daha pis olacaq. Əgər Allah təala onları müvəffəq etməsə xeyrə, onları islah etməsə, onlara hidayət verməsə, sənin üçün pis olacaq. Allah ona görə də Allahdan onları hidayət etsin, islah etsin və Allahu Taala hər bir şeye qadirdir. Allahu Taala bizi eşidib faydalanlardan etsin. Allahu Taala bizi, ümmətimizi hidayət etsin, əmr sahiblərimizi müvəffəq etsin, hər bir xeyirə islah etsin, hidayət etsin. Allahu Taala bizi eşidib faydalanlardan etsin. Əqulu mətəsməun və əstəğfirullah li və lakum və lisairil muslimin min kulli dəm fəstəğfirū. İnnahu huval gəfurur-rəhim.